Birincisi hesabına deyir ki, Nizami Gəncəvi yerli gözəl poemasını hansı hökmdara ithaf etmişdir? A variantda Marağa hakim Əladdin Körpaslandır. Əziz abituriyentlər, elə həqiqətən də Nizami A variantı düzgün cavabdır. Çünki Nizami Gəncəvi yerli gözəl poemasını məhz ona ithaf edib. B variantda Mosul hakim Məlik İzzəddin deyir ki, bilirsiniz ki, Nizami buna İqbalnaməni həsr edib. Ərincan hakim Fəxrəddin Bəhrim Şaha Sirlər xəzinəsini ithaf edib. Şirvanşah Xıstana Ali Elvə məzunu Atabəy Məhəmməd Can Pəhlivana Səxosru və Şirini ithaf etmişdir. Demək testin doğru cavabı A.